Tokyo 2020 16-cı Paralimpiya oyunlarında Azərbaycan idmançıları uğurlu çıxışlarını davam etdirirlər. Bugün mübarizəyə qoşulan üzgüçümüz Vəli İsrafilov Paralimpiya rekorduna imza atıb. 100 metr məsafəyə bras üsulu ilə üzmədə İsrafilov bütün rəqiblərini geridə qoyaraq ölkəmizə 11-ci qızıl medalını qazandırıb. 19 yaşlı Vəli bununla da Azərbaycan tarixində ən gənc Paralimpiya çempionu olub.